xəyanət müqabilində susmaq, birincisi xəyanətdir. Azərbaycan xalqına, Azərbaycan dövlətinə, Azərbaycan milli ordusuna xəyanətdir. İkincisi də ruslara və ermənilərə xidmətdir. Tərtər cinayəti Rusiyanın Azərbaycan xalqından qisas almaq siyasəti idi. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Bütöv Azərbaycan Birliyinin başqanı Aqil Səmədbəyli deyib. Birliyin başqanı aprel döyüşləri zamanı Azərbaycan ordusunun dolayısıyla Rusiya hərbiçilərinin qürurunu ayaqlar altına atdığını bildirərək Tərtər hadisələrini məhz bu döyüşlərlə birbaşa əlaqələndirib. İnanmıram ki, bu hakimiyyət dövründə Tərtər cinayəti tam araşdırılsın. Çünki pərdə arxasında Rusiya var deyə Aqil Səmədbəyli əlavə edib. Tərtərdə belə deyim, necə ki 1989-cu ildə 31 dekabrdan sonra 90-cı il 20 yanvarında Rus ordusu Azərbaycan xalqını cəzalandırdı. Necə ki 1991-ci il oktyabrında Azərbaycanın suverenliyi haqqında akt qəbul olunub imzalandıqdan sonra 1992-nin noyabr ayında 22 nəfər dövlət adamımızı helikopterdə terror elədilər. Necə ki 1992-ci ildə Əbülfəz Elçibəyin namizədliyinin açıqlanmasından sonra prezidentliyə namizədliyinin Azərbaycan xalqını cəzalandırmaq və Rusiyanın adamı olan Ayaz Mütəllibovu təkrar hakimiyyətə gətirmək üçün Şuşanın işğalını təşkil elədilər və bilirsiniz Şuşanın işğalından sonra Rusiya Ayaz Mütəllibovu hakimiyyətə gətirdi və qısa müddətli də olsa amma xalq gücü qarşısında o Moskvaya getmək məcburiyyətində qaldı və necə ki 1992-ci ildə Əbülfəz Elçibəy hakimiyyətə gəldikdən sonra apardığı siyasət tam müstəqil siyasət sayəsində 25 may 1993-cü ildə Rus ordusunu Azərbaycandan çıxartdı və bunun qarşılığında Rus ordusu Azərbaycanda milli hakimiyyətin, tək onun qarşılığı deyil, təbii ki, o vaxta qədər də çox cəhdlər olmuşdu, amma Rus ordusunun çıxarılması bardağı daşıran damlaydı ruslar üçün və milli hakimiyyətin devrilməsində çox ciddi rol oynadılar və Azərbaycanda bugünə qədər də hakimiyyətdə çox böyük pay sahibidirlər. Eyni şey 2016-cı ildə 3 günlük aprel savaşından sonra ermənilərə, əslində dolaylı olaraq ruslara Azərbaycan ordusunun vurduğu zərbənin qisasını almaq əməliyyatı idi Tərtər məsələsi. Yəni, həmin Ərəfədə o müdafiə xətlərini rus hərbiçiləri təşkil eləmişdilər ermənilər üçün və ermənilərə demişdilər ki, siz narahat olmayın, Azərbaycan ordusu buranı 2 aydan əvvəl keçə bilməz, mümkün deyil. Amma Azərbaycan ordusu o 3 günün içərisində rusların bütün hərbi mütəxəssislərinin rəylərini ayaqlarının altına atdılar, əzdilər və əslində bu rusların qürurunun əzilməsi idi. Rusların əzilməsi idi. Azərbaycan xalqı öz gücünü, öz cəsarətini, qəhrəmanlığını nümayiş elətdirdi. Tərtər məsələsi Azərbaycandan qisas alması idi Rusiyanın. Yəni, Azərbaycan hakimiyyətinin içərisində olan Rusiya şəbəkəsi Azərbaycan xalqını sındırmaq, Azərbaycan ordusunu gözdən salmaq, bu ordu xain ordudur, satqınlardan ibarətdir və ordu ilə xalq arasında bir uçurum yaratmaq siyasətinin nəticəsi idi və ona görə də inanmıram ki, hələlik bu hakimiyyət dövründə tam obyektiv hər şey ortaya çıxa biləcək. Çünki ən azından məsələnin arxasında, pərdənin arxasında Rusiya var.